həyatlar xilas etmək üçün ünvana çatmağa yardım edəcək yeni 100 avtomobil. Ambulansların alınmasında məqsəd əhaliyə göstərilən təcili və təxirəsalmaz tibbi yardım xidmətinin keyfiyyətini yaxşılaşdırmaqdır. Təfərrüatlar Elmira Seyfəddin qızının sücretində. Dinamik, ergonomik və ən son avadanlıqlarla təchiz olunmuş bu avtomobillər ən kritik anlarda köməyə çatmaq üçün yollarda yarışacaq. Bunlar təkcə nəqliyyat vasitələri deyil, həmçinin hadisə yerində geniş tibbi xidmətlər göstərməyə qadir olan mobil tibb mərkəzləridir. Bu avtomobillər xəstələrə ilkin tibbi yardım göstərmək, diaqnoz qoymaq və stabilləşdirmək üçün qabaqçıl avadanlıqlarla təchiz olunmaqla yanaşır, reanimasiya tədbirlərinin icrasına imkan verir. Avtomobillər qatlanıb açılan xərək, onurğa taxtası, boyun şinası və ilkin tibbi yardımın göstərilməsi üçün zəruri cihaz və avadanlıqlarla təchiz olunub. Ancaq bu hələ hamısı deyil. Yeni avtomobillərdə müxtəlif psixi pozğunluqlardan əziyyət çəkən xəstələrin daşınması da nəzərə alınıb. Yeni təcili tibbi yardım avtomobillərindən 3-ü psixiatrik ambulansdır. Bunlar ilk dəfə də ölkəmizə gətirilir. Bu avtomobillərin 2 xüsusi ara kəsmə ilə ayrılıb, xəstə içərdən qapıya müdaxilə edə bilmir, ancaq çöldən açılır. Perinatal küvəzli təcili yardım avtomobilləri isə patoloji yeni doğulmuşların adi tibb müəssisələrində olmayan tibbi xidmətlərin göstərildiyi ixtisaslaşdırılmış perinatal mərkəzlərə daşımaq üçün nəzərdə tutulub. Reanimobillərdə nəzarət monitoru, elektrokardioqraf, süni tənəffüs və ventilyasiya cihazı, eyni zamanda oksimetr və digər reanimasyon şəraitində vətəndaşlara lazım ola biləcək avadanlıqlarla təchiz olunub. Agentlik tərəfindən satın almış avtomobillər təbibə təhvil verildikdən sonra bölgə təbibi tərəfindən həyata keçiriləcək. Qeyd edək ki, icbari tibbi sığortanın tətbiqindən sonra ölkəyə ümumilikdə 349 ambulans gətirilib. Ümid edək ki, müasir standartlara cavab verən bu təcili yardım maşınları ilə həm çağırış zamanı yaranan problem aradan qalxacaq, həm də daha çox can vaxtında xilas ediləcək. Elmira Seyfəddin qızı Zaur Ağamir, İTV Xəbər.